Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 24 aprel saat 12 radələrində 250 kilometrik radiuslu ərazidə əsasən yağmursuz, dəyişkən buludlu hava şəraiti müşahidə olunur. Bakı və Abşeron yarımadasında yağmursuz aydın hava izlənilir. Radar məlumatlarına əsasən Bakı və Abşeron yarımadasında cənub-şərq küləyi, şərq ərazilərdə şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda qısa müddətli yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var.